Salam, hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləcilərimiz, bu gün sizlərə Masazır qəsəbəsində, Masazırın girişində, əsas prospekt yola yaxın yeni təmdən çıxmış 5 otaqlı həyətimizi təqdim edirik. Dəyərli izləcilər, gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimiz 4 sot torpaqda tikilib, sənədlidir, kupçalı, tam mülkiyyətdir. Gördüyünüz kimi həyət et damet daşlar üzrəmləndirilibdir. Hörmətli izləcilər, evin qiymətinə bağlı olaraq növbəti dəqiqələrdə biz sizi nəzərinizə çatdıracağıq. Ən əsası odur, videomuzu sona qədər izləməyi kanalımıza abunə olmağı unutmayın, kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Gördüyünüz kimi geniş həyətan sahəsi var. Həyətində dekorativ ağaclar əkilibdir, həyətinin işıqlanması quraşdırılıbdır və həyətinin giriş darvazasıdır, avtomatik putlay idarə olunur. Hörmətli izləcilər, evə gələn küçə, Asfalt küçədir, ara supermarketin yaxınlığındadır, tam masazirin girişindədir. Marşrutla evin məsafəsi lap yaxın bir məsafədədir, gördüyünüz kimi, qarşı tərəfdə burada bisitkasıdır və evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Çox gözəl, səliqəli bir evdir. İrəliləyən dəqiqələrdə evin daxilinə sizi tanış edəcək. Yəni əsas odur, videomuzu sona qədər izləməyi, kanalımıza abunə olmağı unutmayın. Hörmətli izləyicilər, gördüyünüz kimi evin arxa hissəsidir bura. Evin arxasında yay mətbəxi üçün yer nəzərdə tutulub və burdan mangallı üçün yə nəzərdə tutulubdur. Burada qarşı tərəfdə gördüyünüz kimi bu, bu qapı texniki otaq üçün qapıdır və i̇şte evin arxa hissəsinə keçmək üçün tam rahat şəkildə yol nəzərdə tutulubdur. Gördüyünüz kimi evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Evin dörd bir tərəfi tam rəhnələnibdir, remontlanıbdır və buradan istəsəz evin daxilə də keçmək üçün yenə də qapı nəzərdə tutulub. Hörmətli izləcilər, indisə vaxt itirmədən keçək evin daxili ilə tanış olaq. Gördüyünüz kimi çox gözəl, səliqəli. Təmir olunubdur. Evimiz kürsüdən sonra monolit betona tikilibdir. Mərtəbə arası da monolit betona tikilibdir. Yerləşdiyi ərazi çox gözəl, əlverişli bir yerdədir. Gördüyünüz kimi yenə də yaxından evin xarici görünüşünü biz sizə təqdim edək. Dəyərliz izlərl, indi isə keçir evin daxilinə tanış olaq. Gördüyünüz kimi, döşəməsi, birinci mərtəbənin döşəməsi monolit betondur və bütöv istilik polu ilə yığılıbdır. İkinci mərtəbəyə qalxan pilləkanımızdır. Dəhlizin girişindən sağda burada bir yataq otağımız yerləşir. Evin hər bir otağına da günəş şüası tam rahat şəkildə düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Evin kombi xətti çəkilib. 1-ci mərtəbə bütöv isti polla yığıltdi, hörmətli zəncirlər. Yəni burada radiatorlara heç bir ehtiyac yoxdur. Bura 1-ci mərtəbədə yerləşən qonaq otağımızdır, qonaq otağımızın tavanıdır bu. Çox gözəl, geniş belə bir qonaq otağı var, işıqlıdır. Həqiqətən işıqlıdır deyirdim, dəyərli zəncirlər. Gördüyünüz kimi, qeyri-adi bir layihədir. Yeni bir rahatlıqdır bu. Gördüyünüz kimi geniş həyətan sahəsi var. Hətta genişdir. Evin otaqları da və evin daxili də genişdir. Qarşı tərəfdə pirəkan altında saxlama otağımız yerləşir. İrəliləndiyə görə də biz sizə təqdim edəcəyik. Bu isə mətbəximizdir. Gördüyünüz kimi döşəməsi istıplıdan yığılıbdır və mətbəxinin tavanıdır. Geniş belə bir mətbəximiz var. İkinci mərtəbəyə qalxan pilləkanımızdır. Pilləkanımız mərmər daşla üzlənibdir. Evimiz bütöv monolit beton və düzəlt kanondan tikilibdir, dəyərliniz izzətlər. Bu isə birinci mərtəbədə yerləşən hamam otağımızdır. Gördüyünüz kimi geniş belə bir hamam otağı var. İndi isə vaxt itirmədən qalxaq ikinci mərtəbəyə, otaqlarla tanış olaq. Kaçanımız genişdir, rahatdır çəkmək mümkündür, tam rahat şəkildə istifadə eləmək mümkündür. 2-ci mərtəbənin piləkan qafəsidir. Evin kommu xətləri çəkilib, gördüyünüz kimi və piləkan qafəsinin tavanıdır. Bu qarşı tərəfdən balkona çıxış qapıdır. Hörmətli zəncirlər, burada ikinci mərtəbəmizdə hamam otağımız yerləşir. Hamam otağının döşəməsi istıpolla yığılıb. Burda isə bir yataq otağımız yerləşir. Otaqlar geniş və işıqlıdır. Hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Heç bir maneə otaqların qarşısını kəsmir. Hörmətli zəncirlər, bu isə 2-ci mərtəbədə yerləşən bir yataq otağımızdır. Və otağın tavanıdır. Dəririz, bu gözəl evimizin qiyməti 145 min manata deyil. Riyal alıcıya qiymətdə xüsusi endirim olacaq. Telefon nömrələrimizdən əlaqə nöqtidə sizə nəzərinizə çatdıracağıq. Evə istəsəz ipoteka kreditikləri də ala bilərsiniz. Bizi Instagram səhifəmizdə izləyə bilərsiniz. Burda isə 2-ci mərtəbədə yerləşən yenə bir geniş yataq otağımız var. İstəsəz bunu qonaq otağı kimi də istifadəyə verə bilərsiniz. Gördüyünüz kimi hər bir otağına günəş şüası tam rahatlıqla düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Geniş, belə bir otağı var, işıqlı otaqları da. Yenidə nəzərinizə çatdıraq ki, evimiz masazanın girişində yerləşir, avaz supermarketin yaxınlığındadır. 4 saat torpaqda tikilib, sənədi kupcadır. Evi ipoteka krediti ilə də ala bilərsiz. Telefon nömrəmizi xatırladaq: 070 560 4840. Bəhram əmlak agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.